Mən səni tələbə anası etdim. Əskər anası etdim. İndi də şəhid anası edəcəm. Əziz anam. Belə demişdi. Şəhid Ağababa Abbasov. Ağababa 14 mart 2002-ci ildə Şabran rayonunun Uzunbayat kəndində dünyaya göz açıb. O Uzunbayat kənd məktəbində orta təhsil aldıqdan sonra Sabirabad Dövlət Sosial İqtisadi Kollecində təhsilini davam etdirib. Ağababa Abbasov kollecini bitirdikdən sonra hərbi xidmətə yollanıb. Hərbi xidmət müddətinin ilk 5 ayını Ağcaqöydə İnseli hərbi hissədə davam etdirib və 2020-ci ilin sentyabr ayından etibarən təlimlərə yolanıb. Azərbaycan ordusunun əsiyari olan Ağababa sentyabrın 27-də başlayan Vətən müharibəsində kəşfiyyat qrupunun manqa komandiri kimi iştirak edib. Şəhidimiz 29 sentyabrda Füzulinin işğaldan azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Şəhid Ağababa Papasov ölümündən sonra prezident İlham Əliyevin sərəncamlarına əsasən vətən uğrunda, Füzulinin azad olunmasına görə, İcidliyə görə və Xocabəndin azad olunmasına görə medallarla təltif edildi. Allah rəhmət eləsin.